Rusya baş nazirinin muavini Aleksey Averçuk açık formada Ermənistanı Zəngəzur dəhlizinin açılmasına başlamağa çağırdı. Belə ki, o Ermənistanı sağlam düşüncəni rəhbər tutmağa və Cənubi Qafqazda nəqliyyat yollarının açılmasına başlamağa çağırdı. Bu bəyanatla Averçuk, Tver Vaqon Qayırma Zavodu Açıq Səhmdar Cəmiyyətinin istehsalı olan yeni vaqonların Ermənistana göndərilməsi mərasimində çıxış edərkən deyib, stat, biz hamımız çox gözləyirik və ümid edirik ki, burada sağlam düşüncə üstünlük təşkil edəcək və biz tezliklə Zaqafqaziya regionunda nəqliyyat yollarının açılmasına başlaya biləcəyik, statın sonu. Onun sözlərinə görə, indiki reallıqlarda regionda nəqliyyat infrastrukturunun inkişafı həmişəkindən daha vacibdir. Averçuk qeyd edib ki, bu gün bütün regionun inkişafı üçün həm iqtisadiyyat, həm də nəqliyyatın inkişafı baxımından tamamilə yeni şərait yaranır. Bu, Ermənistanın bütün iqtisadi potensialının açılması üçün unikal şərait yarada bilər. Bu, Avrasiya inteqrasiyamızı tam şəkildə reallaşdırmaq üçün unikal və gözəl şərait yarada bilər. Görünənsə odur ki, Rusiya kommunikasiya xətlərinin daha tez açılmasında və bu istiqamətdə proseslərin sürətləndirilməsində maraqlıdır. Məsələyə münasibət bildirən iki sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə Averçukun məlum çağırışına müsbət prizmadan yanaşır. Onun sözlərinə görə Zəngəzur dəhlizi təkcə region üçün deyil, ümumiyyətlə dünya üçün kifayət qədər önəm kəsb edən bir layihədir. Ona görə də Ermənistan yersiz ərazi iddialarını bir kənara qoyub bu istiqamətdə işlərini sürətləndirməlidir. Çünki kommunikasiya xətlərinin açılması bütün tərəflərin, o cümlədən Ermənistanın özünün də mənafeyinə uyğundur. Söhbət Asiya ilə Avropanı birləşdirəcək çox önəmli bir dəhlizdən gedir. Hansı ki, Çin kimi böyük bir ölkə bu layihənin həyata keçirilməsində maraqlıdır. Çünki Zəngəzur dəhlizi kifayət qədər strateji əhəmiyyət kəsb edən və böyük dividentlər gətirəcək layihədir. Rusiya böyük region dövləti olaraq nəqliyyat xətlərinin açılmasında maraqlıdır. Bununla belə kommunikasiya xətlərinin açılması 10 noyabr razılaşmasında da öz əksini tapıb. Ona görə də bu dəhlizin açılması vacibdir. Əminəm ki, dəhlizin açılması reallaşacaq. Sadəcə Ermənistan bu istiqamətdə gedən prosesin yubadılmasından əl çəkməlidir. Fikrimcə, Averçukun çağırışında bu mesaj da var. Yəni, prosesi yubatmağın bir anlamı yoxdur. Ermənistan üzləşdiyi bərbad iqtisadi vəziyyətdən çıxmaq istəyirsə, o zaman bu istiqamətdə işləri sürətləndirməlidir. Hesab edirəm ki, Ermənistanda 20 iyun seçkilərindən sonra dəhlizlə bağlı işlər daha da sürətlənəcək. Vüqar Rəhimzadə dəhlizlərin açılmasının qaçılmaz olduğunu da vurğulayır.